Let's go. Yeni ilin ilk günü. Özel akustikte. Bayrama bu havalı özel akustik. Kazım Sübhan ile. Bayramınız bir daha mübarek olsun. Özel akustik. Baş sponsor Final Çay. O bir klasik kadar. Hususi sponsor. Ümumi ve bariyatrik cerrah Elçin Abdinov. Sponsor. Depovit D3 vitamini. Akşamınız xeyir olsun, əziz və hörmətli tamaşaçılar. Yeni təqvim, yeni il, yeni arzular və yeni sevinclər. Bax, bu arzularla, bu sevinclərlə sizi xoş gördük. ARB Sivinin özəl akustik layihəsi efirdədir. İlin ilk proqramını təqdim edirik sizə. 9 ən yaxşı mahnı, ilin ən yaxşı mahnıları konsertinə start veririk. Hamınızı ürəkdən dünya azərbaycanlarının həmrəlik günü və yeni 2022-ci il münasibəti ilə sizi təbrik edirik. Əziz tamaşaçılar, özəl akustik efirdədir. Yeni ilin ilk günündə hamınızı bir daha xoş gördük. Qarşımda 2021-ci ilin ən çox müzakirə olunan ismi Samirə Əfəndi. Xoş gəlmişsiniz qızlar, hamınız. Xoş gördük, xoş gördük. Xoş günün Bizdə, olsun. Bizdə bütün tamaşaçıları, dünya azərbaycanlıları həmrəlik günü, yeni il bayramı münasibəti ilə ürəkdən təbrik edirik. Və hər kəsə mehribançılıq, əmin-amanlıq, bol ruzu, bərəkət diləyirik yeni ildə. Samirə, bu ili necə xatırlayacaqsan bundan sonraki illərdə? Bu il əlbəttə ki, digər illərdən daha fərqli oldu və daha yaddaşımda həkk oldu. Çünki Avroviziya oldu, daha sonra digər bizim səfərlərimiz oldu, unudulmayan bir tarix yazdıq. Ümid edirəm ki, bu ildə məhz belə bol işlərlə dolu bir il olacaq. İnşallah. Bu arada sənə kırmızı çox yakışıyor. Siz də bu il çox gözəlsiniz. Yeni ilin ilk günündə tamaşaçılarımıza da bu enerjini ötürürük. Və Samirə, bilirsən ki, özəl medianın verilişlərinin həmişə öz qonaqlarına hədiyələri var. Bizim verilişimizin baş sponsoru Final Çayından sənə hədiyə var. Buyur, buyur, bu sənə Azərbaycanın ən çox içilən çayı, klassikası və Depovit D3 vitamini. Bu da bizdən sənə hədiyə olsun. Çox sağ olun. Bu axşam bizim üçün nə oxursunuz? Bu axşam sizin üçün Matahari! Beləliklə, əziz dostlar, Matahari ekranlarınızda. Matahari! I'm a godless spy, I'm a spy, I uncover all of your secrets, I want them. There's no stopping me now. I'm a liar, playing the game of desire. Ain't gonna leave no survivor. Would you fall for me now? Just like Cleopatra, the army of lovers. I set a fire. I'm on the men, I'm on the men, I'm on the men. Matahari. Dangerous lover, drinking my poisonous water, and you're under my spell, mesmerizing, moving my hips, you are trying, you can resist, try to fight it, got a story to tell, just like Cleopatra, the army of lovers, I set a fire, I'm on the men, I'm on the men, I'm on the men.
Let's go. Əziz və hörmətli tamaşaçılar, özəl akustikin bayram konsertini davam etdiririk. İlin ən yaxşı mahnıları adı ilə təqdim etdiyimiz konsert proqramında Nadir Qafarzadə. Necəsiz Nadir mənim? Sizinlə Kazım. Təşəkkür edirəm. İllərdir səsini eşitdiyiniz, o deyilər barxıt səsli, məxmər səsli. Məxmər yaxşı səslənmir, barxıt səsli. Məxməri səsli. Məxməri səsli. Nadir mənim, deyilsən, yeni Kazım. Yaxşı gəlib, belə əhvalınız çox yaxşıdır. Nədə olmasın ki? Niyə də olmasın? Oğuzun toyunda sənin kimi dostum var. Bizi qəşəng yollananlar var, çəkirlər bizim dostlarımız. Əhvalımız niyə də pis olmalıdır? Həm şey yaxşı. Qalib ölkəyik biz. Eynən, eynən. Biz belə də olmalıyıq da. Biz uduzmamışıq ki belə olaq. Qalib ölkə, qalib vətəndaşlar belə fəxrlənməlidir də. Biz fəxrlənməliyik. 2022-ci ilin ilk günüdür bu. Əlbəttə. Yanvarın 1-idir. Keçən il sizin üçün çox əlamətdar bir il oldu. Həm ailənizdə, bəli, həm də sənətinizdə, əlbəttə, övladınıza toy etdiniz. Bütün şov biznes əhli sizin övladınızın başına yığışmışdı. Vur çatlasın, çal oynasın. Çox gözəl toyudur. Yeri gəlmişkən bir çox daha təbrik olun, edirik. Minnətdarım. Sənət baxımından necə qiymətləndirirsiniz bu iki ilinizi? Yəni daha doğrusu 2021-i. Biraz düz çalışdım, amma fikirləşirəm ki mən tənbəllik elədim elə bil. Biraz bu il çox çalışmadım. Düzdür, klipimiz oldu bizim, Ayan xanımlı oldu bizim klipimiz, amma özəl öz klipim olmadı. Düşünürəm ki 2022-ci ildə yaxşı start götürəcəm və yaxşı kliplər, artıq bəsdir, artıq uşağı da evləndirdim, daha biraz problemim biraz da özü, artıq özümə vaxt ayırmalıyam və düşünürəm ki, rabotat Nadir üstümüşkən, Nadir rabotat! Nadir mənim, bilirsiniz ki, biz qonaqlarımızı heç vaxt əli boş bıraxmırıq, bizim verişimizin baş sponsoru. Mən həmişə gələndə sənin verişinə əli dolu gedirəm. Final çayına gözəl bir çay, buyurun, mən əminəm ki, tamaşaçılar da indi bizə məhz final çayı içə-içə baxırlar. Və Depavit D3 vitamininlə, əlbəttə, sağlamlığımızı qorumalıyıq. Depavit D3 vitamini içməliyik. Of, bundan var be ya. Təbrik edirik. Başdan ərə sözü vitamin səndə. Bu axşam bizim üçün nə oxursunuz? Yaxşı da, insafın olsun da. İnsafın çox incitmə də məni, insafın olsun. Buyurun, insafın olsun. Səni dəlilər kimi sevirəmdən, kölgən olub arxancı gətirəmdən, mənə bu qədər zülm etmə günüm, axı həsrətindən ölürəm mən. Səni dəlilər kimi sevirəmdən, kölgən olub arxancı gətirəmdən, mənə bu qədər zülm etmə günüm, axı həsrətindən ölürəm mən. İnsafın olsun, bir üzüme bak. Sənə sevgimdən söhbət açacaq. Gəl mənim bərk-bərk əllərimi tut. Üşüyüb sənsiz, yoxsa donacaq. Gəl mənim bərk-bərk əllərimi tut. Üşüyüb sənsiz, yoxsa donacaq. Səni dəlilər kimi sevirəmdən, kölgən olub arxanca gəzirəmdən, mənə bu qədər zülm etmə günüm, axı həsrətindən ölürəmdən. Səni dəlilər kimi sevirəmdən, kölgən olub arxanca gəzirəmdən, mənə bu qədər zülm etmə günüm, axı həsrətindən ölürəmdən. Çox söz deməliyəm, düşüb arxanca izləməliyəm. Ürəyimə yazmış Tanrı adı, daha çarəm yox gözləməliyəm. Ürəyimə yazmış Tanrı adını, daha çarəm yox gözləməliyəm.
seni deliler kimi sevirəm mən Gölgən olub arxanca gəzirəm mən Mənə bu qədər zülmətmə gülüm Axı həsrətindən ölürəm mən Səni deliler kimi sevirəm mən Gölgən olub arxanca gəzirəm mən Mənə bu qədər zülmətmə gülüm Axı həsrətindən ölürəm mən Səni deliler kimi Gölgən olub arxanca gəlirəm mən Axı ölürəm mən Səni deliler kimi sevirəm mən Gölgən olub arxanca gəzirəm mən Mənə bu qədər zülm etmə gülüm Axı həsrətindən ölürəm mən Əziz tamaşaçılar, özəl akustikin bayram proqramı davam edir. İlin ən yaxşı mahnıları konsertində heç olarmı ki, Sevda Ələkbərzadə olmasın? Bu il çox möhtəşəm bir layihəyə imza attınız. Həqiqətən də sözlər Hüseyin Arif, musiqisi Ələkbər Tağıyevə məxsus söylə yadında mı? Yenə də bir Sevda Ələkbərzadə fərqi 2021-ci ildə hiss olundu. Amma istəyirəm, bu ilin hesabatını özünüz danışasınız. Sevda Ələkbərzadə üçün bu il necə qaldı yaddaşlarda? Mən düşünürəm ki, bu il hər bir Azərbaycanlı üçün, təkcə Sevda Ələkbərzadə üçün deyil, ən möhtəşəm bir il oldu bizim Bəli. Üçün. Ona baxmayaraq ki, pandemiya oldu və s. Amma düşünürəm ki, yeni ilə ümumiyyətcə hər bir Azərbaycanlı tam başqa bir əhval-ruhiyyə ilə qarşılayacaq və yeni ilə çıxacaq. İnşallah ki, hər bir il bizim olsun, uğurlu olsun. Uğur gətirsin bizə, inşallah. Sevda xanım, Bənim. Bu artıq bir ənənədir ki, özəl media öz qonaqlarını heç vaxt əli boş buraxmır. Xüsusilə bayram günündə Azərbaycanın ən çox içilən çayı, final çayından sizə bir hədiyə. Çox sağ ol, əzizim. Çayxor milləti bizim üçün çox vacibdir. Və əlbəttə ki, sağlamlığımız üçün çox önəmli olan Depavit D3 vitamini. Bunu da sizə hədiyə edirik. Xəstələnməyin, amma lazım olar. İmmunitet üçün çox vacibdir. Bəli. Çox sağ ol, əzizim. Təşəkkür edirəm. Bir daha təbrik edirəm. Bu axşam nə oxuyacaqsınız bizim üçün? Bu axşam hamınız üçün deyəcəm. Söylə, yadında mı? Söyləyin, yadınızdadır mı 2021-ci il? Ay, qarşılayın. Thank you.
Aziz tamaşaçılar, biz birazdan bayram proqramımızı davam etdirəcəyik. Amma mən indi istəyirəm sizə verilişimizin xüsusi sponsorundan danışım. Son dövrlərin ən böyük problemlərindən olan artıq çəkidən bir dəfəlik xilas olmaq istəyirsinizsə, Elçin Abzinova müraciət edə bilərsiniz. Təkcə artıq çəki deyil, eyni zamanda şəkərli diabet xəstələri də siz də öz sağlığınıza məhz doktor Elçin Abzinova müraciət etməklə bir dəfəlik bu xəstəlikdən qurtula bilərsiniz. Sağlamlığınızı Elçin Abzinova etibar edin. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor Ümumi və bariatrik cərrah Elçin Abdinov. Sponsor Depovit D3 vitamini. Hörmətli tamaşaçılar, özəl akustikin bayram proqramı davam edir. Yeni ilin ilk günündə qarşımda gözəllər gözəli Nura Suri. Xoş gəlmişsiniz. Xoş gördük, Kazım. Bilirsən ki, sən olan yerdə hər zaman mən belə xoş əhval ruhiyyə ilə gəlirəm. Çünki biz Kazımla uşaqlıqdan tanışıq, qonşu olmuşuq. Və Kazım mənə çox doğma bir insandır. Qarşılıqlıdır. Arzulayıram ki, bax, bu ilini üzündə necə indi təbəssüm var. İlin 365 gününü həmişə belə keçir desən. Bu il yeni mahnım var sənin sayəndə. Hə, hit gözlüyün, hit gözlüyün. Düzdür, Kazım mənə bir gözəl mahnı gətirdi. Kazımcan, ekspert və Orxan Qarabasmadan. Çox bəyəndim, mahnını ifa etdim. Gözləyirdim ki, yeni il olsun, klip çəkək, təqdim eləyək. Yəni ki, İnşallah. Kazım da prodüsörüdür mahnının demək olar ki. Bəs yaxşı, 2021 necə qaldı yandaşında? 2021 həm xoş xəbərlərlə, həm qəmgin xəbərlərlə, bir tərəfdən xəstəlik, pandemiya, bir tərəfdən xoş xəbərlər. Yəni, hər şey belə də balansında oldu. Yəni, demək olmur ki, yaxşı idi və yaxud pis idi. Həm belə, həm belə oldu. Həyat həmişə belə oldu. Bəli. Yəni, tam olaraq xoşbəxt olmaq, tam olaraq, bilməm, kədərli olmaq mümkün deyil. Yəni, belə olursan, hətta saat-basaat insanlar. Ürən kardiyoqramması olduğu kimi də həyatımız elə gedir ildən ilə. Əzizim Nura, bizim verilişimizin baş sponsoru Azərbaycanın ən çox içilən çayı Final Çayından sənə hədiyə var. Bilirəm ki, çay kənsən. Yeni hədiyəsiz olmaz da yəni. Və Final Çayını çox sevirsən, bunu da bilirəm. Və əlbəttə ki, Depavit D3-süz olmaz bu ərəfələrə. 2 ildə vitamin D içirik də, yəni xəstəliyə görə. Bu dəfəki payın bizdən olsun. Təşəkkür edirəm, çox sağ olun. Deyirəm, yaxşı, bu 2 ildə hamı xəstələndi məndən başqa. Xəstələnmədin? İçdiyim vitaminlər məni qorudu. Görürsən mi? Və əminəm ki, bu işdə Depavit sənə kömək oldu. Nura, ilin ən yaxşı mahnıları adı ilə özəl akustik bayram buraxılışını izləyir tamaşaçılar. Bu axşam nə oxuyacaqsan bizim üçün? Bu axşam hərdən bir oxuyacam sizin üçün. Arzulayıram ki, hərdən bir yox. 2022-ci ildə həm sən, həm də tamaşaçılar xoşbəxt olsunlar. Buyur. Yeni iliniz mübarək. Mübarək. Çox tezdir küsmək yersizdir. Kimlər durdu haqsız səbəbdən qəstinə. Bəzdən yersiz səbəzdir. Bir cəzəngin makinlər gəlsə üstümə. Dal yanında, dal yanında, kalbin bir şansa hakkı yok mu? Thank you.
Hisler bitmiş mi çok soyuk mu? Kal yanımda, kal yanımda. Kalbin bir şansa hakkı yok mu? Əziz tamaşaçılarımız, özəl akustikin ilin ən yaxşı mahnıları konserti davam edir. Qarşımda 2021-ci ilin ən çalışqan, ən məhsuldar ifaçılarından Günay İbrahimli. Xoş gəlmişsən, Günay, bayram mübarək olsun. Sizlə bahəm, mən də ürəkdən təbrik edirəm. Özəl akustikin bütün komandasını təbrik edirəm. Bu yeni il, artıq yeni il deyil. Bəli. Düşərli olsun inşallah. Amin, amin. Necə qiymətləndirirsən 2021-ci ili sənətinlə bağlı? Hə, 2021 deyərdim ki, başqa illərə baxanda çox qəribə biri oldu. Həm ağladıq, həm güldü, belə hər tərəfli bir il oldu. Həm bəzi pis məqamlar da oldu ki, dostlarımızı itirdik, bəzi pandemiya, belə bir... Sənət adamları... Belə deyək də, biraz çətinliklər gördük, elə başqa bir həyatın, bir periodunu gördük. Amma bu 2021-də də neçə illərdə arzusunda olduğum bir iş vardı, başqa bir biznes vardı, onu nəhayət ki, qura bildim. Təbrik edirəm. Bəli, yeni qurmuşam. Belə də, yəni 2022-dən də gözəl gözləntilərim var. Deyilənə görə 2022-də hər şey yaxşı olacaq. İnşallah. Əsas sağlamlıq arzu edirəm ən birinci növbədə. Hər kəsin canı sağlam olsun, sülh olsun əsas, əminəmanlıq olsun, qalan şeylər düzələr. Günay, bizim gelişimizin baş sponsoru dadlı, ləzzətli final çayından sənə hədiyə var. Siz bilirsiniz ki, mən çayı necə sevirəm. Mən də evdə də finaldayım, final işləyirəm. Nuş olsun, nuş olsun. Və bir də D-Pavit. D3 vitamini, immunitetini qaldırsın. Bəli, bu mütləqdir, D vitamini. Təşəkkürlər, təşəkkürlər, çox sağ olun, minnətdarım. Bu axşam ilin ən yaxşı mahnıları konsertində nə oxursan bizə? Bugün sizin üçün oxuyacağım Qədrimi bilmədim. Çünki düşündüm, yeni ildir, biraz regi janrı, pozitiv bir mahnı olsun. Məncə də, məncə də. O zaman qarşılayın Günay İbrahimli, Qədrimi bilmədim. Sən ağlıma çıxıb getmək son qərardırsa Sözləri qəlbində saxlama İzlədəcək heç nə yox daha Gülüşün əvvəldən saxtasa Aldadıb sevgimi yoxlama Bunları bilə-bilə geri gəlmədin Unudub hisləri məni sevmədin Hər gecə səssiz səni izlədim Bir dəfə belə qədrimi bilmədim Bunları bilə-bilə geri gəlmədim Unudub hisləri, məni sevmədim Hər gecə səssiz səni izlədim Bir dəfə belə qədrimi bilmədim Qədrimi bilmədim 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 Hər şeydən tək uzaqlaşıb Mənim keçmişim qarmaşıb Xatirələrdir yaddaşım Bilirəm onsuz yox yoldaşım Dostlarım çoxdan yadlaşır Sənsən bir tək sirdaşım Bunları bilə-bilə
Aziz tamaşaçılarımız, bir daha bayramınız mübarək olsun. Bir özel media layihəsi olan Özel Akustikin bayram proqramı bütün həyəcanı ilə davam edir. Elə yanımda da olduqca həyəcanlı bir ifaçı Dilarə Kazımova bu akşam bizimlədir. Hoş gəlmişsiniz, bayramınız mübarək. Çox sağ olun, bayramınız mübarək olsun. Mən çox şadım ki, mən bugün buradayım. Biz də çox şadıq. İstəyirdim ki, yəni biz hamımız çox xoşbaxt olaq, sağlam qalaq. Və yəni bu il bizim üçün çox düşərli oldu. Və həmrəliyimiz, yəni ən böyük gücümüzdür, məncə qələbəmizdir. Və həmrəli günü mübarək olsun bizə, yeni il mübarək olsun bizə. Və bütün ağrılar qoy köhnə ildə qalsın. Çox istərdim. Və bizim ailəmiz həmişə bizim yanımızda olsun. Və şəhərlərimizə Allah rəhmət eləsin demək istəyirdim. 2021-ci ilin hesabatını istəyirəm, soruşum sizdən. Dilarə Kazımovanın yaradıcılığında yola saldığımız 2021-ci il necə yadda qaldı? Biraz qarışıq, belə deyək. Melanxoliyadan olmarama getdi, sonra olmardan yenə melanxoliya getdi. Əslində, maraqlı idi. Bu illər ümumiyyətcə çox maraqlıdır pandemiyada başlarında. Yəni, çox fərqli idi, amma maraqlıdır. Amma planlarım çoxdur, yeni mahnım çıxacaq, artıq yazdırdım mahnını. Ona görə klip çəkdirəcək, mahnına çıxacaq. Çox böyük proyektlər var, inşallah olsun. Mən arzulayıram çoxlu hitlər, İnşallah. Konsertlər, bir ifaçıya ən lazım olanları mən vurguladım. Və əlbəttə ki, özünüz də çox düzgün vurguladınız. Bütün bu işləri görmək üçün can sağlığı, Dilarə. Can sağlığı. Dilarə, biz qonaqlarımızı heç yox əli boş bıraxmırıq. Biz xüsusilə bayram günündə. Verişimizin baş sponsoru, dadlı, ləzzətli, ən doğma çayımız, hər zövqə uyğun final çayından sizə hədiyə düşür. Çox sağ olun. Minnətdarım. Çox sağ olun sizə. Nuş olsun və əlbəttə ki, Depavit D3 vitamini də sizə hədiyə olsun. Çox sağ olun. Həstələnməyin. Bu axşam bizim üçün ilin ən yaxşı mahnıları konsertində hansı mahnınızı oxuyacaqsınız? Olmaram. Qarşılayın ekranlarınızda həyəcanlı Dilarə Kazımova. Olmaram. Çox yaz, aşıq usandırar həsrət, adamı yandırar. Dərdin dərmanı, yox bir fərmanı, göstər bir nəfər hanı. Səni sevə olduğun kimi, qədim demir qəlbindəkinin. Güyə əbəd olaq, niyə bitir vaxtı sevginin? Səni mənə bağlayan bir duyğu var. Amma adını bilmirəm, amma adını bilmirəm. Hiç tadını bilmirəm, hiç tadını bilmirəm. Olmaramda, olmaramda, elə həmin olmaramda. Yeni sənin olmaramda, sənə dələ olmaram. Olmaramda, olmaramda, elə həmin olmaramda. Yeni sənin olmaramda, sənə dələ olmaram. Elə olmaz, gərək yanduran bu əsəb özünü yandırar. Sən sənin vanım, hələ dözür canım. Göstər bir nəfər hanı. Səni sevə olduğum kimi, qədim demir qəlbindəkinin. Göyə əbəd olaq, niyə bitir vaxtı sevginin. Səni mənə bağlayan bir duyğu var. Amma adını bilmirəm, amma adını bilmirəm. Düşünmə ki, mən sevginin. Hiç tadını bilmirəm, hiç tadını bilmirəm. Olmaramda, olmaramda, elə həmin olmaramda. Yeni sənin olmaramda, sənə dələ olmaram. Olmaramda, olmaramda, elə həmin olmaramda. Yeni sənin olmaramda, sənə dələ olmaram. Olmaramda, olmaramda, elə həmin olmaramda. Yeni sənin olmaramda. Sənə dələ olmaram da, olmaram da, elə həmin olmaram da, yeni sənin olmaram da, sənə dələ olmaram da.
Aziz tamaşaçılar, biz birazdan bayram proqramımızı davam etdirəcəyik. Amma mən indi istəyirəm sizə verilişimizin xüsusi sponsorundan danışım. Son dövrlərin ən böyük problemlərindən olan artıq çəkidən bir dəfəlik xilas olmaq istəyirsinizsə, Elçin Abzinova müraciət edə bilərsiniz. Təkcə artıq çəki deyil, eyni zamanda şəkərli diabet xəstələri də siz də öz sağlığınıza məhz doktor Elçin Abzinova müraciət etməklə bir dəfəlik bu xəstəlikdən qurtula bilərsiniz. Sağlamlığınızı Elçin Abzinova etibar edin. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Ümumi və bariatrik cərrah Elçin Abdinov. Sponsor. Depovit D3 vitamini. Özəl akustik davam edir, əziz və hörmətli tamaşaçılar. Bir daha sizi Dünya Azərbaycanlılarının Həmrəylik Günü və yeni 2022-ci il münasibəti ilə ürəkdən təbrik edirəm. Mənə olduqca əziz və doğma olan bir insan, Respublikanın əməkdar artisti Lalə Məmmədova yanındadır. Lalə xanım, bayramınız mübarək olsun. Çox təşəkkürlər, kəzim. Hər kəsin bayramı mübarək olsun. Bu bayram 30 ildən sonra doğrudan da bir başqa bayramdır. Qəlb işıqlıdır, qəlb rahatdır. Nə deyim, belə o rahatçılığı, o istiliyi biz illərdə arzulurduq. Hər bayramda dedik, gün o gün olsun, gün o gün olsun. Bax, həmin o gün gəlib, bu günləri bizim sevimimiz Kazım bizə yığıb başına. Və o qədər gözəl isti bu hava yaratmışsan ki, mənə gəlir ki, başqa bir kanalların deyəkdən açıqdan gəlmiş, orada o bu havanı inanmıram, tuta bilim. Valla, o qədər bütün çəkiliş qrupu, mən montaj eləcəksiniz, verəcəksiniz, mən deyirəm. Bu, bütün özəl medianın ötürdüyü enerji deyil. Doğru, çox doğru. Gözəl bir bayramdır. Allah Taala bizim o ən ümidə arzumuzu da bizə qismət elədi. Var olsun o qələbəni bizə yaşadan insanlar, ruhları qarşısında baş əyirik. Və nə deyirik? Bundan sonraki Azərbaycanımızın ancaq üzü gülsün. Ancaq Amin. Və ancaq. Amin. Heç bir qara bulud olmasın. Lari xanım, yeni ilin ilk günü istəmirik sizi əli boş yola salaq. Qoy bu il hədiyələ dolu keçsin ömrünüz və bizim verilişimizin baş sponsoru Doğma çayımızdan, final çayımızdan sizə bu hədiyə düşür. Bunu da qəbul edin bizdən. Çox təşəkkür edirəm. Çox sağ olun, minnətdaram özəl media, minnətdaram Kazım Süfan, minnətdaram final çayı və depozit.
Aziz tamaşaçılar, bayramınız bir daha mübarek olsun. Yeni ilin ilk günündə özel akustikdə mənim çox sevdiyim bir sənətçi dostumuz və bu il elə bir mahnı bıraktı, elə bir mahnı yazdırdı ki, qəlbimə belə necə deyirlər ki, var, yax kimi yax olur. Bəli. Çox sevdim o mahnını. Çox sağ olun. Canın sağ olsun. Bəli. Xoş gəlmişsən sən bizə. Çox sağ olun, minnətdaram. Hər zaman özel günlərdə, özel bayramlarda bizi yaddan çıxartmırsınız. Heç vaxt. Təşəkkür edirəm buna görə. Mən təşəkkür edirəm. 2021-ci il yaddaşında necə qaldı? Mən ümumiyyətcə hər günümü, hər saatimi heç zaman yadımdan çıxartmıram. Çünki belə deyək də, insanın ömründən gedən bir günlərdirsə, onu heç zaman unutmaq olmaz. Düzdür, insan yaşa dolduqca, il keçdikcə insanın gözəl günləri də olur, insanın məyus edən günləri də olur. Əsas odur ki, Allah bizə hələ ki sağlam can verib, biz o günləri yaşayırıq. Mən sənə arzu edirəm 2022-ci ildə bir ifaçə nə lazımdır? Mahnısının dinləyicilər tərəfindən sevilməsini. O yüzden sənə bol kitlər arzulayıram, konsertlər arzulayıram. Çox sağ olun. Və əlbəttə ki, sağlam can arzulayıram. Çünki bunları sadaladıqlarımı görmək üçün sənin canın sağlam olmalıdır. Bəli, inşallah yeni ilə, yeni mahnı ilə, yeni kliplə girəcəyik biz də. Hər kəsin bayram mübarək olsun, yeni ilimiz, həmrəlik günümüz. Bu bayramımız digər illərdən daha fərqlidir. Çünki Qarabağımız da bayram edir. Ona görə də bütün Azərbaycan xalqının, başda Qarabağım, Şuşam, bayramımız mübarək olsun. Sən çox sevdiyim mahnınla bizə qonaq gəlmişsən. Bəli. Hədiyə gətirmişsən bizə öz mahnını. Mənim də sənə hədiyəm var. Verilişimizin baş sponsoru Final Çayından. Hədiyədə üzüm gülür. Eynən. Final Çayından sənə bu hədiyəni təqdim edirəm. Nuş olsun. Eyni zamanda Depavit Deviç'dən bu hədiyəni də qəbul edirəm. Bayramınız mübarək. Teşekkürler. Söz sənindir. Canın sağ olsun. Canın sağ olsun. Gülay Zeynallı ekranlarınızda. Thank you.
tamaşaçılar, biz özel akustikin bayram proqramını davam edirik. 2021-ci ilin son günlərində repertuarına yeni bir mahnı daxil oldu və mahnı düşünürəm ki, 2022-ci ildə hələ effektini görəcək. Söhbət mənim əziz dostum Yaşar Cəlilovun Bir Addım mahnısından gedir və özü də indi mənim yanımdadır. Yaşar, xoş gəlmişsən, bayramın mübarək. Təşəkkür edirəm, qazım, minnətdaram. Siz, bizi izləyən bütün tamaşaçılarımızı, sənin şəxsən verilişi izləyən bütün tamaşaçıları salamlayıram, bayramların mübarək olsun deyirəm. Hər zaman zövqlü qalsınlar və zövqlü proqramı izləsinlər. Bəli, özəl akustikdədirlərsə əgər, bəli. Demək ki, zövq, keyfiyyət həmişə ön planda olur. 2021-ci ili necə xatırlayacaqsan? 2021-ci ili əslində qalib bir insan kimi xatırlayacaq, ən vacibi, ən başlıcası. Sonra isə digər uğurları nəzərə çatdıra bilərəm ki, onlardan biri də mənim Bir Addım mahnımdır. Ümumilikdə ruzili, bərəkətli, uğurlu il oldu mənim üçün. Düşünürəm ki, 2022-ci il daha möhtəşəm olacaq. İnşallah. Çünki ilk gününü artıq sizinlə keçirdirəm və düşünürəm ki, daha pozitiv, daha gözəl bir il yaşayacağım. Arzulayıram mən də sənə bərbət edib bütün tamaşaçılarımıza. Mən səni əli boş bıraxmayacağım bugün. Çünki verilişimizin hər zaman olduğu kimi. Sən bizə öz mahnı hədiyənlə gəldin, yeni mahnınla. Sən özə efirlərdə ilk dəfədir. Bəli, bəli. Oxursan, çox yaxşı. Mən də sənə Azərbaycanın ən çox içilən çayı final çayından hədiyə təqdim edirəm. Çox sağ olun. Və bir də ki, bunu da bizdən qəbul edəm. Sən sağ ol. Səhnəyə buyur. Çünki o məşhur Bir Addım mahnısını indi tamaşaçılar səndən gözləyir. Təşəkkür edirəm. Çox sağ olun. Bayramınız mübarək. Sağ olun. Sana geldim çattım kalmıştı bir attım kaçtın gittin. Köhne yalanlar başını aldattı yakin çaştın gittin. Daha bestir bestir inandın daha ona buna. Bu işin çık sonuna. Tutulup kaldım bir söz dilimde bir söz üreğimde. Seni her şey sen gizletmişem öz üreğimde. Derdim olsa bil ki aktarmalıyam tapmalıyam. Dermanımı gözlerinde ne bileydim. Yüreğim seni bu kadar sevecek. Ne bileydim, ne bileydim, ne bileydim gülüzün yuhularıma gelecek. Ne bileydim, ne bileydim, ne bileydim yüreğim sana göre döyünecek. Yeni havalar değişecek. Soyum olup ümidimi şişek kimi kesecek. Günlerim var hele görecek. Aldattı yəqin çaşdın gittin. Daha bəstir bəstir inandın daha ona buna. Bu işin çıx sonuna. Tutulup kaldım bir söz dilimdə bir söz ürəyimdə. Səni hər kəsdən gizlətmişəm öz ürəyimdə. Dərdin olsa bil ki axtarmalıyam tapmalıyam. Dərmanımı gözlərində. Nə biləydim ürəyim səni bu qədər sevəcək. Ne bileydim, ne bileydim, ne bileydim gülüzün yuhularıma gelecek. Ne bileydim, ne bileydim, ne bileydim yüreğim sana göre döyenecek. Yeni havalar değişecek, soyum olup ümidimi şişek kimi kesecek. Günlerim var hele görecek, ne bileydim yüreğim seni bu kadar sevecek. Ne bileydim, ne bileydim, ne bileydim gülüzün yuhularıma gelecek. Ne bileydim, ne bileydim, ne bileydim yüreğim sana göre döyenecek. Yeni havalar değişecek, soyum olup ümidimi şişek kimi kesecek. Günlerim var hele görecek. We'll be right back.
Mənim təşəkkürlərim var. Təşəkkürüm bu gözəl məkanadır. Azərbaycanın ən gözəl studiyalarından Narıncı Studio. Sizə çox minnətdaram ki, bugün çəkilişdə bizə hər bir şəraiti göstərdiniz ki, biz də tamaşaçılarımıza belə gözəl görüntü bəxş etdik. Əziz tamaşaçılarımız, siz özəl akustikin ilk buraxılışına baxdınız. 2022-ci ildə hamınıza xoş əhval ruhiyə, bol ruzu və əlbəttə ki, sevinc dolu bir ömür arzulayıram. Bayramınız bir daha mübarək olsun. Minnətdaram. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Ümumi və bariatrik cərrah Elçin Abdinov. Sponsor. Depovit D3 vitamini.